Hörmətli izləyicilər, 24 info olaraq sizə ölkədə baş verən önəmli xəbərləri təqdim edirik. Əvvəlcə kanalımıza dəstəy üçün abunə olmağı və videonu bəyənməyi xahiş edirik. Dəstəyiniz üçün təşəkkür edirik. Təqdim olunan xəbər haqqında öz münasibətinizi şərh bölmündə qeyd etməyi də sizdən xahiş edirik. Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan ilk səsim Akpartiya, ilk səsim Ərdoğan proqramı çərçivəsində Bursa'da gənclərlə görüşüb O ülkenin ümidi olan gənclərlə görüşməkdən məmnun olduğunu bildirib. Ölkə rəhbərlə çıxışında prezident seçkilərinin tarixini açıqlayıb. Mayın 14-də keçiriləcək seçkilərdə ilk dəfə səs verəcək siz dəyərli gənclərimizə yoldaş olmağı bizə nəsib etdiyi üçün Rəbbimə şükür edirəm deyə Erdoğan bəyan edib. Qeyd edək ki, mitinqdə 120 min nəfər iştirak edib. Ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı, videonu bəyənməyi və şərh bölməsində öz fikirlərinizi qeyd etməyinizi xahiş edirik.